Ötən gün Şəkinin Kiçik Dəhnə kəndində yanğın hadisəsi baş verib. Axşam saatlarında kənd sakini Məmməd Rəhimov Şövkətə məxsus evin həyat yanı sahəsində yerləşən tövlədə anidən alışma başlayıb. Qısa müddət ərzində yanğın genişlənərək tövlənin dam örtüyünü bütünlüklə əhatə edib. Yanğın nəticəsində xəsarət alan olmayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb edilib. Tikilinin dam hissəsində ot bağlamalarının olması və quru ağac piltələrin çoxluğu yanğın söndürənlərin işini bir az da çətinləşdirib. Tövlədə olan iri buynuzlu malqaranı çıxarmaq mümkün olsa da, ümumilikdə dam örtüyünün 75 kvadrat metr ərazisi yanaraq külə dönüb. Həmçinin 6 ton ot bağlaması tələf olub. 6 saata yaxın davam edən yanğının qarşısı alına bilib. Qeyd edək ki, yanğının dəqiq səbəbləri aparılan araşdırmalardan sonra məlum olacaq. İşıqlar yanmır səhərdən, elə bil ki, işıq yandı keçdi. Yanıb keçən kimi gəldim aşağı, gəldim ki, görüm, şunur yiyər. Orada baxdım, bura baxdım, heç nə yoxdur. Gəldim ki, tövlənin qapısına gəlim ki, mala ot verin də axşam üstüdü. Elə qonşu çıxırdı ki, çardaq yanır. Az hardan yanıb baxdım ki, çıxın çardağı nərdivanına, gördüm, yalı o alır. Daha düşdüm, qaçdım, üzüm gözüm aldı, cəmaat çıxırışdı, hamı yığıldı, bilmədim daha oradan o yüzden.